Goranboy rayonuna səfəri çərçivəsində Prezident İlham Əliyev əsaslı təmir olunan və yenidən qurulan mədəniyyət evinin açılışında da iştirak etdi. Prezident İlham Əliyevin diqqətinə çatdırıldı ki, mədəniyyət evi uzun müddət heç bir təmir işləri aparılmadığından yararsız halda olub. 1960-cı ildə istifadəyə verilən mədəniyyət evində əsaslı təmir və yenidən qurma tədbirlərinə 2011-ci ilin yanvarında başlanılıb. Burada görülən işlər nəticəsində salon, foye və otaqlar yenidən qurulub, giriş hissə də müasir memarlıq üslubunda inşa edilib. Mədəniyyət evi işıqlandırma sistemi, lazımi inventar və avadanlıqlarla da təchiz olunub. Bina üzlük daşla örtülüb. Dövlət başçısı mədəniyyət evinin foyesində yaradılan foto güşə ilə tanış oldu. Buradakı fotolarda Ulu Öndərin mədəniyyət və incəsənət xadimlərinə göstərdiyi qayğı hər tərəfli əksini tapıb. Həmin siyasəti Prezident İlham Əliyev də layiqincə davam etdirir. Hazırda mədəniyyət işçiləri ən yüksək səviyyədə qayğı ilə əhatə olunurlar. Dövlət başçısı mədəniyyət evinin böyük salonu ilə də tanış oldu. Bildirildi ki, 400 nəfərlik salonda müxtəlif mədəni kütləvi və ümumrayon tədbirlərinin keçirilməsi üçün müvafiq şərait yaradılıb. Prezident İlham Əliyev Goranboy şəhər Uşaq İncəsənət Məktəbinin xor kollektivinin ifasında bəstəkar Oktay Zülfüqarovun Mehriban İnsanlar mahnısından bir parçanı dinlədi. Goranboy Mədəniyyət Evinin nəzdində xalq teatrı və folklor qrupu ilə yanaşı müxtəlif dərnəklər də fəaliyyət göstərir. Bu kollektivlər rayonun mədəni həyatında fəal iştirak edirlər. Mədəniyyət Evində yaradılan yüksək şərait bundan sonra burada fəaliyyət göstərən kollektivlərə daha səmərəli işləməyə imkan verir. Mədəniyyət Evi ilə tanış olan dövlət başçısı kollektivə uğurlar arzuladı, sonra xatirə şəkli çəkdirildi.